qabağa. Nədir bu belə dənət? Bu qaqa çaxırdır. Nə? Çaxır, çaxır. Məzələnsən. Valla, bağa görsən, 35 ton, 40 ton. Aç zülü. Aç bala. Görmədiyin günə düşmüsən, aparın için. Yerə dağılır. Aç, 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 cəhənnəmə də, ağanın malı gedir, muzurun canı çıxır, səhə göndəndir, bas orayı. Hərdən bir qurşun da vuracaq, dadına da bax. Zülümün yerin bilinsin, sən bunu daşıb satarsan. Bunu mən namazlığına pot koydum, etə. Zülü ibadət gilə dapardır, buna şahin giləsə də. Göndərəcəm. Göndərəsə, yerin bilinsin, hepsi o. Yerin bildimsə. Zülü məsul ne zayılıysan? Məsuldur, bu biri sən nədir? Baldır. Bal. O birisilər nədir? Aa, bu çakır, ikisi de çakır. Bunu kurtarmışıq, bu heç, bunun dibində qalıb. Tövcəyə gəlmir oradan, gələk şirən qalasın içinə. Bu da doludur, hələlik işlədirik. İnanırdın, hadır usta belə şey ola. Ağla, So, heç kimə vermə, kilit vur ağzına. Bu bir dənə çıxın, ürəyin boşalsın, qor üstünə baxım, görüm nə qədər qalıb. Ürəyin üstünə gəlsin. Aa. Buradan biz bu il gedincə bizə bəhsi bu. O arxadaqlar da nədir elə? Onların hamısı zülü. Telefon ver bir dənə oranı çəkimi. Gəl, gəl. Sənlər, boçqalar.